Dəfə olmadı. Oh. Bax, məni həmişə bu səslər qərib edir. Salamlayıram hər kəsi, xoş gördüm sizləri. Sən salamla, bizim dilimiz, nitqimiz tutulub, heç deməyə söz tapmırıq. Valla, sənə kimi gözəl ifaçı, yəni ki, biz heç birimiz çevrilmədi. Canınız sağ olsun. Bax, bax. Bu demək deyir ki, oxuya bilmirsən, çox gözəl ifa edirsən, çox gözəl ifa edirsən, aşağı qaltanlı belə xanım səsin var belə. Maşallah. Çox gözəl, yəni, duet səsidir, belə, şəxsən də mənlə duetlər alına bilərdi. Mehribanım, mehribanım, özdə ritimləri də Vüqar müəllim çox gözəl seçib, sözün açığı çox müasir ritimlərdir. Amma, Samirə xanım. Amma, məncə mən istəyirəm ki, bu səsin sahibini öncə tanıyaq. Mirzəyeva Gülnar, 29 yaşım var, Azərbaycan Dövlət Mədəniyyət İncəsənət Universitetini bitirmişəm. Bu şirinlik, bu gözəllik, niyə bu yorğunluq onu üstələdi, axı niyə? Canınız sağ olsun, eləyəm. Yəni, deyərdim, həqiqətən hiss olunur. Anlılar var, yəni o səs imkanları, təhsil, zaten deməsəz o hiss olunur. Amma hər şey yerində. Bizə, nə bilim, bilmirəm, gələn dəfə inşallah hələ böyük səhnələr çox görəcəksiniz. İnşallah. Mütləq onu nəzərə alın. Təşəkkürlər, çox sağ olun. Nə yaxşı ki gəldiniz, nə yaxşı ki sizi tanıdıq. İnşallah hələ görüşəcəyik. Adında mı, özündə mi, sözündə mi mehribanlık, heç bir birə necə... Çox gözəl ifa elədim, çox gözəl ifa elədim, vallaha çox gözəl ifa elədim. Canım, hələ görüşəcəyik, inşallah.